Qarın qış turizminə müsbət təsir etdiyi isə dəqiqdir. Bunu Novruz tətili də sübut etdi. Koronavirus pandemiyası ilə əlaqədar məhdudiyyətlərin aradan götürüldüyündən bugünlərdə Şahdağ Turizm Mərkəzinə gedən turistlərin sayında da əvvəlki illərlə müqayisədə xeyli artım qeydə alınıb. Baharın ilk günlərini qış ab havasında keçirmək istəyənlərin arasında xarici turistlər də olub. Şahdağdan reportaj izləyək. Bahar gəlib, amma biz hələ də son fürsətlərdən istifadə edirik. Gözəldə hər şey, çalışırıq öyrənək, tam alınmasa da hər şey yaxşıdır. Bahar fəslində qar topu oynayıb, xizək sürüb qışın dadını çıxarmaq. Bu fürsət hər il ələ düşmür. Novruz tətilini Şahdağ Turizm Kompleksində keçirənlər də bu günlərdə yağan qarın yaratdığı imkanları dəyərləndirənlərdəndir. Bundan da çox məmnundular. Xizək sürürəm, sonra kanata minirik, sonra orada sürmək üçün yer var. Uşaqlarım xizək sürməyi sevir, ona görə də gəldik bura. Düzdür, mən özüm snowboard sürürəm, amma bu dəfə dedim, öyrəndim xizək sürməyə. Pandemiya ilə bağlı məhdudiyyətlər ləğv edildiyindən bu ilki Novruz tətilini turizm zonalarında, o cümlədən Şahdağda keçirənlərin sayı kəskin artdı. Buna qiymətlərin münasib olması da təsir etdi. Bayram tətili günlərində Şahdağ Turizm Kompleksində xüsusi ləvazimatlar və geyimlər turistlərə 40% endirimlə satılır. Bundan başqa kanat yollarına olan biletlər də turistlərə 30% edək endirimlə təklif olunur. Xizək sürməyə çox həvəs göstərir, istər uşaq olsun, böyük olsun. Düzdür, biraz çətindir, hava şəraiti soyuqdur, amma yəni hər şeyə rağmen... Öyrənmək asan. Son illər ölkəmizdə yaradılan qış turizmi infrastrukturu istirahət üçün xarici ölkələrə gedənlərin sayını kifayət qədər azaldı. Əksinə, əcnəbi turistləri ölkəmizə cəlb edir. I'm from Scotland. It's my second time here visiting Shahdağ. Şotlandiyadan gəlmişəm. İkinci dəfədir ki, Şahdağdayam. Çox cazibədar yerdir. Havanın soyuqluğu bizə imkan verir ki, istirahətimizi daha mükəmməl edək. Şərait də çox yüksək səviyyədədir. We are here for the first time. Azərbaycana ailəvi ilk səfərimizdir. Çox xoşumuza gəldi buralar. Bu, oğlum Məhəmməddir. Onun da öyrəncədir. Hazırda təlimçi bizə xizək sürməyi də öyrədir. Hər şey əladır. Şahdağa gələnlərin təxminən 5000-i sırf xizək həvəskarlarıdır. Ümumilikdə isə bayram günlərində burada 10 minlərlə turist istirahət edib. Şahdağ oteli ümumiyyətlə ayın 18-dən 20-sinə qədər 65% doluluq və 2151 nəfər qonaqlama oldu. Zirvə otelimiz var bizim aşağıda, o isə 59% 464 nəfər qonaqlamamız oldu. Bu da 18-dən 20-sinə qədər olan müddətdə. Novruz tətili başa çatdığından turistlərin əksəriyyəti geri qayıdıb, amma qalıb bahar günlərində qış havasının dadını çıxaranlar da var. Elnur Teymurov, Elçin Qurbanov, Mümtaz Xəlilzadə, ATV Xəbər.